Hər şeyi hazır eləmsən, biletli, şəxsiyyət vəsiqəsini. Evet, olan hər ikisi lazımdır. Olmazsa biz keçə bilməyəcək. Bu necə? Yemək və suvenirlər yalnız nağd pulla. Çoxlu yemək və içki götürməyə ehtiyac yoxdur. Oradan alarsan. Yaxşıdır, budur ki, mən çantanı təzdən yığmayayım. Sən biletin arxasını yoxla. Gör, qadağan olmuş əşyaları götürməmsən. Vay. Həddən artıq yüklənməyin. Böyük çanta, böyük çətir, 100 ml-dən çox maye, alkoqol, lazer işarələyicilər gətirməyin. Murad, deyirəm, artıq stadiona yollanmaq vaxtıdır. Hocam, tezdə xəri, hara gedirik? Aşıya biraz vaxtında çıxaq ki, bilirsən ki, stadiona nə qədər adam gəlir. Həm də təhlükəsizlik yoxlanışından keçməliyik. Düzdür. Bir də elə eləyək ki, biraz da vaxtımız qalsın. Mən özümü sürəcəm. Yox, sürə bilməzsin. Niyə? Çünki yollarda hərəkət məhdudlaşdırılıb, həm də stadiona giriş qadağan. Maşını orada park etmək mümkündür. Gəl ya metro ilə gedək, ya da avtobusla. Niyə? Çünki bu biletlərlə sərnişin nəqliyyatı həm pulsuz olacaq, həm də daha tez olacaq. Gəl elə onda hazır metro ilə gedək ki. Rahat səyahət üçün stadiona erkən gəlin. Şəxsi avtomobilinizi evdə saxlayın. İctimai nəqliyyatdan istifadə edin. Zəhmət olsa çantanızı sağ tərəfə, özünüzü sol tərəfdən keçin. Həm bilet, həm də şəxsiyyət vəsiqənizi və ya pasportunuzu yoxlamada təqdim edin və ekranda olan təlimatlara əməl edin. Bağışlayın, 100 ml-dən yuxarı olduğu üçün siz həm ətir şüşəsini, həm pivə butulkasını, bir də şey bura atmalı olacaqsınız. Olmaz mən bunları saxlayım burada? Bağışlayın, amma bu mümkün deyil. Həm bilet, həm də şəxsiyyət vəsiqəsini skanırda, yoxlanışda təqdim edin. Növbəni tez keçmək üçün daha az əşya ilə gəlin. Gətirməyə icazə verilməyən əşyalar üçün biletin arxa tərəfinə nəzər yetirməyi unutmayın. Deyirəm, hər şey çox rahat keçdi. İndi ləzzətlə oturub, soğuya baxaq. Gələk sənin qulaqsaydım, biletin arxasını diqqətlə oxuyaydım. Bir nə qədər qadaq olmuş şeylər vardı, aldılar əlimdə. Nə şeyim yoxdur, vaxtında gəldi, çıxdı, böyük şeydir.